saygıyla verilişini Artex'in, Forum İstanbul Butik'in, Cerrah Oftalmolog Zeynep Cəfərovanın və Cerrah Ginekolog Şəhla Kamalovanın sponsorluğu ilə izləyirsiniz. Və əlbəttə ki, bədii rəhbəri Rövşən. Bir-birindən çox maraqlı qonaqlarım var bugün. Və bu qonaqlarımda 2020-ci ildə ilk görəcəkləri işlərdən danışacaqlar. İlk qonağımı dəvət eləmək istəyirəm heç uzatmadan, çünki buradadır. Əgər buradadırsa, deməli, studiyaya gəlməlidir. Bizim hər birimizin faytonçu Nazim kimi tanıdığımız Nazim Pişyari. Təşəkkürlər. Necəsiz? Xeyam Sayqı xanım. Təşəkkür edirəm, minnətdaram. Hamını təbrik eləmək istəyirəm. Bizi izləyən tamaşaçıları yeni il bayram münasibəti ilə və hər birinizə bu yeni ildə xoş müjdələr, xoş aylar, illər, günlər, saniyələr, saatlər arz edirəm. Bir dənə, ağ siçan ilidir. O siçandan biz nə gözləyirik? Siçandan nə gözləmək olar? Hə, qəşə pendir axtarsın, tapsın sonra. Hə, pendir tapsın, pul tapsın. Pul tapsın. Çünki siçanın işi yalnız demək olar ki, pul axtar. Qızıl yığmaq. Qızıl. Elə isə, buyur, öncə mahnımızı ifa eləyək, sonra fikirləşə il ərzində biz neyini yək? Külçələr tapaq, külçələr. İnşallah. İnşallah. Gözəlim qəlbimlə bağlayam sənə Əziyyət verənimi sevən sevənə Gözəlim qəlbimlə bağlayam sənə Əziyyət verənimi sevən sevənə Yandırdın qəlbimi aman Ey qaşları kaman Məni dərdə salam ya Sənsiz yaşaya bilmərəm, ey sevgili canan, bu eşqimə inan. Yandırdın qəlbimi aman, ey qaşları kaman, məni dərdə salam ya. Sənsiz yaşaya bilmərəm, ey sevgili canan, bu eşqimə inan.
məni dərdə salamıyor. Sənsiz yaşaya bilmərəm, ey sevgili canan, bu eşqinə inan. Yandırdın qəlbimi yaman, ey qaşları kaman, məni dərdə salamıyor. Sənsiz yaşaya bilmərəm, ey sevgili canan, bu eşqinə inan. Təşəkkürlər. Və mən növbəti bir qonağımı dəvət eləmək istəyirəm. Biri həm şairdir, sözü var, söhbəti var, ifası var. Digəri də həm rəqsi var, həm ifası var. Yəni, maşallah, hər həvdə inkişaf etmiş bir duet ortaqlarıdır. Artıq neçənci mahnıdır ki, bunlar duet olaraq bir yerdə çıxışlar edirlər. Elə isə Ərən qrupu. Hər iki qonağımızı bir yerdə dəvət eləmək istəyirəm. Bu, Mirvüqar Seyidzadə və İlahə Ağayeva. Buyurun, mən istəyərdim, amma ilk olaraq ifadan başlayaq. Mənim ömrüm həyatımsan, can can, məni tərk etmə amandı, sevirəm mən səni ancaq, can can, buna şahit yaradandı, sözümü saxla yadında, can can, ürəyimsən, mələyimsən, bütün aləm boyu eşitsin, can can, ürəyimsən, ürəyimsən, mənə məxsusən, mənimsən, bugünüm sən, dünən məni sən, səni yaşadan yar, şükür olsun ki, mənim sən, ürəyim canımda sənsən, hələ dərmanımda sənsən, darıxanda, sıxılanda, bir anda yanımda sənsən. Sən ətirlisən, gülümsən, can can, sənə bənzər biri yoxdur, bu gülün bağbanı sənsən, can can, budur ki bənzəri yoxdur, gülə qulluq eylədim ki, can can, çiçəklənib mənim olsun, o sənindir sənə qurban, can can, qoyma yatlar onu yolsun, mənə məxsusən, mənimsən, bugünüm sən, dünəm məni sən, səni yaşadan yar, şükür olsun ki, mənim sən, ürəyim canımda sənsən, hələ dərmanımda sənsən, darıxanda, sıxılanda, bir anda yanımda sənsən. Sevginə puldur, nə dövlət, can can, bunu hər kəs başa düşməz, səni hədsiz sevən insan, can can, səni dünyaya dəyişməz, budu sevmək, budu sevgi, can can, belə olmalıdır sevənlər, görəm ki dərdə düşməzsin, can can, sevirəm sözünü deyənlər, mənə məxsusən, mənimsən, bugünüm sən, dünəm məni sən, səni yaşadan yar, şükür olsun ki, mənim sən, ürəyim canımda sənsən, hələ dərmanımda sənsən, darıxanda, sıxılanda, bir anda yanımda sənsən, ürəyim canımda sənsən, hələ dərmanımda sənsən, darıxanda, sıxılanda, bir anda yanımda sənsən, ürəyim canımda sənsən, hələ dərmanımda sənsən, darıxanda, sıxılanda, bir anda yanımda sənsən. Təşəkkürlər. Bir neçə il bundan öncə yalnız estrada oxuyanlar vardı ki, onlar duet ortaqları idi. Son illərdə amma neysə bu meyxana ilə estrada ya xalq oxuyanları daha çox duetə başladılar. Ümumiyyətlə, dünya duetlərinə də nəzər salsaq, ümumiyyətlə, pop ifaçıları hər zaman özlərini digər başqa janrlarda hər zaman... belə deyim də, sınıyıblar.
Məsəl üçün Beyoncé-la Luciano Pavarotti. Niyə meyxana meyxana janrında ifa eləyən kişi meyxanaçılarına, yəni sənətçilərinə müraciət edir. Bax mənə o maraqlıdır. Qadın meyxanaçıları yoxdur axı. Bir dənə Samira var və s. Kişilər çoxluq təşkil edir. Nəysə, nəysə düz oturmur yerinə. Nəysə düz oturmur. Bu daşlar nəysə düz oturmur yerinə. Şey də bu qala daşlı qaladır. Hə, elə ola bilər. Sigilli meyxana deyə adlanan bu janr. Bu günləri el kəndilərimizdə, toylarımızda, hə, çörəkli janrdır. Ona görə də bu, belə deyim də, pop ifaçıları, xanımları nəzərdə çoxsun tutulan. Onlar çoxsu qaçıblar bu janrın nümayəndələrində. Məsəl üçün, meyxana ifaçılarımızın üstündəki gəl duet yazdılar. Həm də bilirsiniz, biraz belə maliyyə baxımından ucuz başa gəlirik. Hər bir janr özlüyündə gözəldir. Hər bir sadəcə o ifrat dərəcəsinə gedəndə o artıq gözdən düşür. Və mən bir günləri çox heyfsləndirəm ki, məsəl üçün, bizim estradamızda, məsəl üçün, mən klasik estrada müğənnisiyəm, bir az tənəzzül dövrün yaşayır. Və çox heyfsləndirəm ki, qabaqki illərə baxanda, bəyəqları söylədiniz, 100 illik dostumayıb, o zamanlar estrada tüğyan edirdi. Biri-birindən gözəl mahnılar oxuyurdular hamı, kliplər çəkdirirdilər, təqdimat mərasimləri keçirilirdi. 2020-də biz bu estradamız tənəzzüldən çıxsın. Buradan səslənmək istəyirəm. Bütün estrada müğənnilərimizə, dostlarımıza ki, gəlin tənbəlliyin daşını ataq, gəlin çalışaq, işləyək və yeni-yeni layihələrimizlə, yeni-yeni necə ki, bu vaxta qədər yeni layihələr həm hər zaman tamaşaçılarımıza, pərəstişkarlarımıza, dinləyicilərimizə təqdim etmişiksə, bunu davamın eləyəyin. Amma bütün bunlar hamısı körpəlikdən başlayır. Biz onlara nə verəcəksə, bizdən sonra onlar gəlir. Onlar bizdən görürlər, götürürlər. Biz onlara yaxşı bir şeylər təqdim etməliyik. Allegra Rəqs qrupu, bax, belə bir gözəl bir qrup var. Bu qrupu dəvət eləmişik. Bədii rəhbərləri Elnur Atayev və Aysel Ələkbərovadır. İlk rəqslərini istəyirəm ki, bir yerdə seyr eləyək. Özbək rəqs olacaq. Buyursun Allegra Rəqs qrupu. Thank you.
Teşekkürler, teşekkürler benim güzellerim. Həqiqətən bu cür istedadlı az yaşlarımızı görəndə deyirik ki, hələ heç nə itməyib. Allah saxlasın bu balaları. Çox şad oldum, çox sevindim. Bəlkə də bilirsiniz, belə şeylər görəndə, yəni belə uğurlarımızı görəndə bəli. Adam düşünür ki, hələ çox şeylər hələ qabaqdadır. Hələ ümid var və hər şey də gözəl olacaq. Eləsə bu arada, Mir Vüqar, istəyirəm ki, səndən bir ifa, yəqin ki, meyxana olacaq, elə deyilmi? Sizdən bir ifa alaq, ondan sonra isə söhbətimizi davam edəcək. Əvvəla mən salamlayıram bütün tamaşaçılarımızı, yax, girdim, salam vermədim. Gözəl musiqiçilərimizi salamlayıram, Nazım müəllimi, sizləri. Təşəkkürlər, buyur. Çoxu bilmir hansı sənətkaram mən, Maştağalı balası Mir Vüqaram mən. Ada çoxu bilmir hansı sənətkaram mən, Maştağalı balası Mir Vüqaram mən. Ola bilər üzdən ona oxşaram mən. Ola bilər üzdən ona oxşaram mən. Çoxu bilmir hansı sənətkaram mən. Maştağalı balası Mir Vüqaram mən. Ölməmişəm hal-hazırda varam mən. Ada ölməmişəm hal-hazırda varam mən. Çoxu bilmir hansı sənətkaram mən. Maştağalı balası Mir Vüqaram mən. Haqqa tərəfdaram mən. Haqqı deyən haqqa tərəfdaram mən. Ada çoxu bilmir hansı sənətkaram mən. Maştağalı balası Mir Vüqaram mən. Hesabına indi popul yaram mən. Onun hesabına indi popul yaram mən. Çoxu bilmir hansı sənətkaram mən. Maştağalı balası Mir Vüqaram mən. Bir də çıxır candan əzir can ilə. O pərvizli dağıdır imkan ilə. Mən də oxumuşam da. Başım çıxmadı ki, günahkaram mən. Baş açmıram, aksi günahkaram mən. Mən çoxu bilmir hansı sənətkaram mən. Maştağalı balası Mir Vüqaram mən. Adım. Məşəd baba olur.
rəhmət ona ondan yadigaram mən rəhmət ona ondan yadigaram mən adam çoxu bilmir hansı sən etkaram mən maşda qalıb alası bir vüqaram mən Yad eliyim estirada köhnəsi Sonra mənə onun ötürün nömrəsi Duet oxuyum ona da tərəfdaram mən Duet oxuyaq ona da tərəfdaram mən Çoxu bilmir hansı sənətkaram mən Maşda qalıb alası mirəv qaram Sağ olun, var olun Təşəkkürlər, təşəkkürlər. Bu arada mən yenə Allegra rəqs qrupunu bu dəfə xanımlar ifa elədi. İndi bəylər gəlməlidir, elə deyilmi? Elə isə bədii rəhbəri Elnur Atayev olan papuri rəqsi var. Papuri rəqsini ifa edəcəklər. Buyursunlar. Gözlərinizin sağlamlığını və estetik gözəlliyini xaricdə təhsil almış, İstanbul klinikasında fəaliyyət göstərən cərrah oftalmoloq Zeynəb Cəlilovaya tam əminliklə etibar edə bilərsiniz. Üst və alt blefaroplastika əməliyyatlarının qüsursuz ünvanı oftalmoloq Zeynəb Cəlilova. Doktor Zeynəb Cəlilova ilə gözəl görün və gözəl gör. Əlaqə nömrəsi 050-985-65-67. Təşəkkürlər, bir alqışlar, bir alqışlar. Allegra rəqs qrupu və əlbəttə ki, Elnur müəllim. Təşəkkür edirəm uşaqlar sizin hər birinizə. Canlı ifa, həm də bədahətən söz bu bambaşqa bir əhval-ruhiyyədir. Çox, özlə, mən başqa bir avada gözləyirdim Vüqarın meyxanasını, amma başqa bir səfkidə idi, başqa bir səmtdə idi. Valla, mənim üçün bu yeni bir səmt idi.
Çünki heç bir meyxana ifaçımız bax belə demirdi. Yəni alqışlayıram sizi. Təşəkkür edirəm. Çox sağ olun. Əlbəttə. Klassik estrada show biznes üçün show biznesə bir o qədər əhəm, yəni adiyyatı yoxdur. Mən elə gəlir. Klassik bəstəkarlarımızdan bəhs ediriksə Tofiq Quliyevdən danışdıq, Rauf Hacıyevdən, Emin Sabitoğlu, saymaqla bitmir, Ramiz Milişli, Ələkbər Tağıyev. Bu insanlar artıq yazıblar bəstələri və büyünləri onu sevdirən də və gözdən salan da ifaçılarımız var. Əlbəttə. O ifaçılar gələ düşünməlidir ki, bu mahnının elə aranjmançılar elə düşün, etməlidir ki, mahnı başqa bir mahnıya bənzəməsin. Mahnı elə ilk ifaçının mahnısına bənzəsin. İndi hər yerindən duran özü mahnı bəstələyir. Müğənni çıxır, deyir ki, sözləri mənim, musiqisi mənim, mahnın müəllifi mənəm. Az siz oxuyun, siz bəstələməyin, siz oxuyun. Yaxşı, indi bir dənə, iki dənə bəstələdin və salam. O demək deyil, axı. Şairlərimiz qalıbla qələmləri, yazıları əllərində, üzr istəyirəm, Vüqar. Meyxana deyənlər ancaq şeir yazır da, məsəl üçün. Onlar da, günah onlarda deyil. Mən bu yerdə, mən sizə deyim ki, günah o meyxanaçılarda deyil. Günah ona sifariş verənlərdədir. Meyxanaçı zaten öz şeirini yazır, öz qəzəlini yazır. Meyxana deyənlərlə şairlərin arasında böyük fərq var. Bəli. Nəyə görə? Çünki meyxana ustadlarımız yaxşı yazırlar, əruz vəznində də yazırlar, qafiyyəni qəşəl yazırlar. Amma daxilinə girsən, görəcəksən ki, üzr istirama Vüqar buradadır əzizimiz və məni indi dinləyən meyxana ifaçılarımızdan mən heç birinə şübhəm yoxdur. Amma baxın da, Vahid Əzizin şeirləri ilə, belə deyim də, sonra canım sətisin, xanım İsmail qızının şeirləri ilə, orada bir başqa bir dünya var, başqa bir həyat var. Əfsuslar olsun ki, meyxana ifaçılarımız o dünyanı, o istirabı verə bilmirlər. Mənə elə gəlir, bu mənim subyektiv fikrimdir. Heç kimi çaşdırmaq istəmirəm. Sadəcə, meyxana deyənə mən nə deyə bilərəm? Məsəl üçün, tutamam ki, bax Vüqar qardaşımıza, Vüqar Əbdullov, Namik Qaraçıxurlu, Ələkbər dostumuz, sonra digər Vüqar Əbdullovu dedim, Ağa Mirzənin özü elə. Şükür, Namik Məna, Namik Qaraçıxurlu, dostları çoxdur. Yəni ki, onlara deyəndə sən düşüncəvi də düşünürsən ki, Vüqar, mən istəyərdim ki, bu mahnıda belə sözlər olsun. Yəni ki, bu mövzu olsun. Vüqar da gözünə döndüyüm, götürür, yazdı. İki saatda da yaza bilər, üç günə də yaza bilər. Tap, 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 tap yazdı. Uçan quşu dumandan ayıraram mən, yaxşı ne, yamandan ayıraram mən. Məsəl üçün, qafiyyə ilə zadına düzdü, qoşdu, dedi ki, buyur, qardaş. Bir də var ki, sən həmən istədiyivi, gəlib deyirsən, məsəl üçün, xanım İsmail qızıya, gəlib deyirsən, Vahid Əzizə, gəlirsən, məsəl üçün, digər nəğməkar şair adı qazanmış. Nəğməkar şairlərimizə, Rafail Dadaşov çox gözəl mətinlər yazar. Deyirsən ki, bax, mən bu mövzunu istəyirəm. O sənin üçün başlayır orada, elə şeylər yaradır ki, ay Allah, baxırsan ki, bəh, görürsən ki, çox gözəl. Yəni, bunlar başqa-başqa şairlərdir də, başqa-başqa mövzuda yazanlardır. Bəli. Yəni ki, mən düşünürəm ki, o melodramanı vermək üçün mütləq sözlərini şair yazmalıdır. Yəni ki, şair... Üzr istəyirəm, Qəzərxan yox, şair yazmalıdır. Bu mənim subyektiv fikrimdir. Mən belə düşünürəm. Amma mənə maraqlıdır, İlahə, sənin mahnılarının sözlərini kim yazır? İsmail Dadaşıv, xanım İsmail. Ay, gözəl. Gözəl. İndi kimlə oxuyacaqsan? Mən indi Bakinqanı Luçu oxuyum. Bakinqa? Buyur. Biz bir məclisdə bir toyda olduq. Dostumuzun, həm Nazim müəllimin dostudur, həm mənim dostumdur. Fuad dostumuzun balasını. Da, onun balasının toyunda biz bir yerdə iştirak elədi. Nazim müəllim dedi ki, super. Bəyəndim. Çox. Buyur indi, ifa et. Я же девушка Бакинга, недоступная смуглянка. Я с любовью не играю.
на весь мир одна такая. Своя. Девчонок, сводишь ты с ума, горячей кровью заводной, отнял у многих ты покой. Вокруг все крутятся одни блондинками, брюнетками, на все готово для тебя. Девушка Бакинга, недоступная смуглянка, я с любовью не играю, на весь мир одна такая. Я же девушка Бакинга, недоступная смуглянка, я с любовью не играю, на весь мир одна такая. Девушка Бакинга, недоступная смуглянка, я с любовью не играю, на весь мир одна такая. Я же девушка Бакинга, недоступная смуглянка, я с любовью не играю. Я же девушка Бакинга, недоступная смуглянка, я с любовью не играю, на весь мир одна такая. Teşekkürler. Gözlərinizin sağlamlığını və estetik gözəlliyini xaricdə təhsil almış, İstanbul klinikasında fəaliyyət göstərən cərrah oftalmoloq Zeynəb Cəlilovaya tam əminliklə etibar edə bilərsiniz. Üst və alt blefaroplastika əməliyyatlarının qüsursuz ünvanı oftalmoloq Zeynəb Cəlilovadır. Doktor Zeynəb Cəlilova ilə gözəl görün və gözəl gör. Əlaqə nömrəsi 050-985-65-67.
Mən dedim axı, bizim balacalar gitsinlər. Yeni giyimlərində, kostyumlarında, yeni rəqsləri ilə gəlsinlər. Beləliklə, mən bir dənə də Allegra rəqs qrupunu bura dəvət eləmək istəyirəm. Özdə valsla. Təşəkkürlər, bravo, bravo. Allegra rəqs qrupu və əlbəttə ki, Elnur Atay və Aysel Ələkbərovan rəhbərliyi ilə. Təşəkkürlər. Hər zaman bir psixoloji durum sözünü işlədəndə mənim Babəh müəllim yadıma düşür. Babəh müəllim, mənim dəyərli və sevimli psixologum Babəh Bayramov, NLP üzrə master trainer. Onu dəvət eləmək istəyirəm. Necəsiz, ay Babək müəllim, işlər necədir? 2020-ci ilin qədəmləri necə gəldi? Təşəkkür edirəm, Sayqa xanım, sizi, dəyərli sənətçilərimizi, o cümlədən tamaşaçılarımızı, Azərbaycan xalqın salamlayıram və hər kəsə rifah dolu, xoşbəxtlik dolu, uğurlu, doyumlu, sevgi içərisində bir həyat arzuluyuram. 2020-nin qədəmləri də çox pozitiv gəldi. Düşünürəm ki, növbəti illər daha da pozitiv olacaq və il-ildən yaxşı gəlir. Aha, inşallah. Bir şey haqqında istəyərdim, qısa və konkret mənə cavab verəsiniz. Çünki bu işdə sizdən gözəl cavab verə biləcək birisi yoxdur. Yeni il psixologiyası deyilən belə bir şey var. Amma ümumiyyətlə, bayram psixologiyasına, bu bayram psixologiyasına aydınlıq gətirərdiniz ki, insanlar bayramı niyə gözləyir? Nədən? İnsanın təbiətində ağrıdan qaçma həzzə yönəlmə var. Nəyi həzzlə şərtləndiririksə, insan onu əldə eləmək istəyir. O cümlədən də bayramlar. Sadəcə bayramların digər tətillərdən və xoş günlərdən fərqi ondadır ki, burada bir kütləvilik var və hər kəs şənlənmək istəyir, hər kəs əyləncə içərisində olmaq istəyir və bir şeyləri gözləyirlər, daha yaxşısın olmağın gözləyirlər və bu kütləvilik kimi danışdıracaq? Sansa, o adam əgər işləri qaydasında deyilsə belə içərisində bir tutum var ki, mütləq bayramdır. Burada yaxşı olmaq lazımdır. Yaxşı niyyətlər içərisində olmaq lazımdır. Və bayram psixologiyası doğrudan da özün göstərir və çox qüvvətlidir və insanların inanclarına əsaslanır. Bu inanclar hansı ki, əsrlər boyu gəlməkdə davam edir. Çox maraqlıdır ki, yeni il daha fərqli olur.
Bu inanclara görə də, psixologiya duruma görə də, bayrama görə də, ən çox da yeni ildə elə bil ki, başlanğıc kimi bir şey istədilər. Arzular var. Yəni ki, yeni ilin dəyişim üçün əhəmiyyəti nədədir? İnsanlar yeni ildə yeni həyat arzulayırlar. Bu arzulama yəni bir gündən o biri günə keçir. Əslində yeni ilin kimyasında xüsusiyyəti və spesifikası bundan ibarətdir. Aha. Yeni ildə hər şey başqa cür olacaq deyilən bir gözlənti var. Bir qrup insanlar bunu gözlənti olaraq yaradırlar. Bəli. Bir qrup insanlar yeni il qərarları deyirlər. Yəni, yeni ildə müəyyən qərarlar var. Bunlar nələrdir? Məsəl üçün, tütünü buraxacam, kilo verəcəm və yaxud həyatımı daha yaxşı eləyəcəm, daha çox qənaət eləyəcəm, idmana gedəcəm və yaxud da ki, özümü təkmilləşdirəcəm, işimi böyüdəcəm. Yəni, negativlikdən uzaqlaşmaq, daha çox pozitivliyə yönəm. Bəli, bu dəyişimlə bağlı bir məqamlardır. Bir qrup insanlar var ki, yeni ildən yaxşı gözləntiləri var. Bir qrup insanlar var, çox depressivdir, il-ildən pis gəlir düşünürlər. Baxın, bu qrup da önəmli bir miqdar təşkil edir. Bir qrup insanlar da var ki, dəyişən nə olacaq ki? Düşünürlər. Hə, dəyişən nə olacaq ki, düşünənlər də iki cür olurlar. Pozitivlər var, neqativlər var. Yəni, hər şey elə belədir, olduğu kimi qalsa yaxşıdır. Biz bunlara rahat adamlar deyirik. Bir də var ki, onsuz da daha yaxşı nə olacaq ki, pessimistlər var. Bu şəkildə düşünürlər. Yəni, insanların düşüncələri və yeni ildən gözləntiləri fərqlidir. Və sizin yanvar ayı qərarların verildiyi bir ay hesab olunur. Çünki qədim Yunan mifologiyasına görə Janus tanrısı var və Romalılar yeni il qərarlarını ona ibadət eləyərək verirdilər və yanvar ayının adı da oradan gəlməkdədir. Əslində, bu qədimə köklənən bir ənənədir. İndi hər bir halda götürsək, indi müsəlman toplumunda bu sonradan qatıldı, çünki miladi təqviminə keçəndən başqa. Heç fərq etməz, bütün təqvimlərdə Çin və yaxud da ki, hicri qəməri təqvimləri olsun, insanların yeni ildən daim bir gözləntiləri olur. Çünki hər kəs daha yaxşı bir həyatı arzulur. Daha çox zənginliyi, daha çox sağlamlığı, daha çox var dövləti. Həm də inanmaq məsələsi var da. Məsələn, biz nəyi inanırıqsa, nəyi arzuluyuruqsa, şuuraltı onu özümüzə tərəf çəkir, tam elə şəkildə deyil mi? Məsələn, mən uzun illər bundan öncə, yeni il günü özüm üçün arzuladım ki, bax, təhsil aldım, ali təhsildə aldım, istədiyim, məsələn, telekanallarda başladım işləməyə, istədiyim bəli, arzulara çatdım, hər bir işi gördüm, yəni hər bir şey, nə qaldı, nə qaldı? Aha, ailə qurmaq qaldı. Kimə qaldı? Hə, yox, kimə qaldı, hələ çatmamışdı. Nə qaldı? Hə, dedim ki, ailə qurmaq lazımdır. Yaxşı, olsun, bu il mən ailə quracam. Və elə oldu ki, bilmirəm bu təsadüfdən idi, yoxsa o istəkdi, o inancdı, deyə bilmərəm. Amma yanvar ayının birinə keçən gün beynimdə tutdum, yəni arzu etmədim ha, sadəcə planlaşdırma deyərdim buna. Plana saldım ki, mən bu ilə ailə qurmalıyam və o biri ilin, artıq həmin ilin sonu. Dekabrın 14-də artıq mən ailəm idi. Ailəm var idi, bəli. Sayın xanım, burada şuuraltının önəmi mütləqdir. Çünki yeni il psixologiyasında şuuraltının rolu danılmazdır. Statistika, açıqlamalar göstərir ki, insanlar yeni il günü verdikləri qərarlarının təxminən 20-30 yaş arasındakı insanlara şamil olunur bu. Bir araşdırma aparmışlar. 39% gerçəkləşdirilir. Bu doğrudan da çox önəmlidir. Çünki şuuraltı yeni ili dərin inanclarla kodlaşdırır. Bu, bununla bağlı bir məqamda. O ki, qaldı ki, dəyişimi qərar verirsənsə, əgər istəyirsənsə, onu sadəcə arzu eləyərək eləməməlisən. Bir strategiyan olmalıdır, planların olmalıdır, nə istədiyini bilməlisən. Yəni, durub halva-halva deməkdən ağız şirin olmaz. Hərəkətlərlə onu dəstəkləməyin lazımdır. Amma indi hal-hazırda bizi seyr edən tamaşaçılar var. Onların bu dəqiqə içindən gələn, ürəklərindən gələn bir sual verərdim sizə. Çünki hal-hazırda hələ, belə deyək də, yeni il abı havasında yaşayırlar. Bu yeni ildən sonra işə başlamaq problemi var da, işə getmək problemi. İş adaptasiya. Bir həftə filan qalırsan və bu işə
getmək adaptasiya, yenidən işə adaptasiya məsələsi var. Bax, bunu necə aradan qaldırmaq olur? Təzə alışırsan köynə yeniyirlər. Əslində, qoy bir şəkildə vurgulayım ki, o insanların bir qisminə aiddir, bir qisminə deyil. Hansı ki, amma böyük bir qisminə aiddir. Bəli. Nəyə görə? Çünki insanların bir qismi evdə işləməməyi, yəni ki, istirahət eləməyi böyük həzlə şərtləndirirlər. Ancaq bir qrup insanlar var ki, bayram olmur, seyran olmur, elə daim beynində işi fırladır, davamlı olaraq işi düşünür və işin içərisində yaşayır. Evdə də olanda işlədir, işdə də olanda işlədir, onun üçün fərq etməz. Ancaq hansı ki, evdən, baxın, tətil səbirsizliklə gözləyənlər nədir? Neçə gün kanikul verəcəklər, yəni tətil verəcəklər. Evdə qalacam, yeyəcəm, içəcəm, əylənəcəm, səyahət eləyəcəm. Planlar və s. Şoppingə çıxacam. Bilim, ən çox da uşaqlar. Uşaqlar üçün bu çox önəmlidir. Çünki onlara hədiyyələr gətirilir. Gəlir, yeni gözləntilərin içərisində. Və çoxlu təbriklərin alınması. Amma insan özünə... Amma deyim ki, dedikodu da ilin əvvəlində başlayır. Əlbəttə. Çünki bu tətillərdən sonra gəlirsə, hamı verir, neyinə dün yeni ili, harada oldum, necə keçirsinlar. Filan məclisdə filan kəsin yoldaşın gördüm. Filan kəsi gördüm. Nə danışırsan, əri də yanındaydı. Bu dedikodlar başlayır. Sabutiyalardan çox onların hekayələri insanları maraqlandırır daha çox ki. Yəni, bununla bağlı söhbətlər olur. Çünki adamlar sosiallaşırlar. Yəni, bir halda canlı bir ünsiyyət içərisinə girirlər, bir-birlərini görürlər. Ancaq dəyişimi ömrü boyu bir həyat tərzinə keçirmək lazım. Amma Babək müəllim, yeni ildə dəyişmə qərar verib bacaranlar və bacarmayanlar var. Yəni, bir qrup adamlar var ki, tutarlı qərarlar verirlər və ortaya iradə qoyurlar, potensial qoyurlar. Əslində, biz apardığımız proqramlama işlərində, bayram ərafələrində olanlar çox daha effektiv ola bilir. Çünki insanların inancları da bir tərəfdən dəstək vermiş olur. Doğru. Ancaq inancın olmağı şərtdir, yetərli deyil, strategiya da lazımdır. Mən inanıram deyirsinizsə, əgər heç bir şey eləmirsinizsə, addım atmırsınızsa, durub bir şeylər, yaxud populyar bir müğənni olmaq istəyirəmsə, mən oturub bunu arzulamaqla olmaz ki, gərək bundan ötürü zəhmət çəkim. Yəni, bir şeirlər olsun, musiqilər bəstələnsin. Bayaqdan bu söhbətlər gedirdi burada, deyil mi? Yəni, bu çox önəmlidir. Hərəkət eləməyən insan populyarlıq qazana bilərmi? Yəni, istər sənətdə bir uğur əldə eləyə bilərmi? Əsla. Mümkün deyil. Ancaq, həm mən eləmək istəyirəm, sadəcə düşünürəm, canım sıxılır deyirsinizsə, negativ kodladığınız bir şeylər var. Bəli. Tənbəllik yoxdur əslində. Tənbəlliyi yaradan daxili sistemlər var. Bax, belə də götürək də, adam var ki, məsələn, bir işi deyəndə uça-uça görür, rahatlıqla edir. Başqa bir adama deyəndə, əl çökür, çiyin çökür, nəfəs çökür, bədən çökür. Sanki elə bir anlıq. Hələ başlamayıb, onun düşüncəsi insanı yorur. Forum İstanbul, zövqli və cəzbədar görünmək istəyənlər üçün tək ünvandır desək, əlbəttə ki, yanılmarıq. Çünki yaşından asılı olmayaraq, kişi, qadın, uşaqlar üçün Türkiyədən gətirilmiş keyfiyyətli və sərfəli qiymətlərlə olan geyimlər məhz Forum İstanbuldadır. Hər yaşa uyğun dəbdəbəli geyimlər Forum İstanbulda. Belə ki, qadın, kişi və uşaqlar üçün kurtkalar alarkən 20% endirimlər olur. Mağazanın gold kartı, bax gördüyünüz bu gold kartı alış-veriş etmək üçün istifadə edərsinizsə, məhz bu kartla əlaqədar 10% endirimdə olunacaq. Xaricdə təhsil almış Ukrayna və Avropa Ginekoloqlar Asosiasiyasının üzvü İstanbul Klinikasında fəaliyyət göstərən Şəhla Kəmalovaya ginekoloji problemlərinizin həllində güvənə bilərsiniz. Estetik ginekologiya, uşaqlığın sallanması, uşaqlıq miyoması, yumurtalıq kisti və endometrial polip kimi əməliyyatlar cərrah ginekoloq Şəhla Kəmalovaya etibar edə bilərsiniz. Əlaqə nömrəsi 050-996-1882. Baxın, sevdiyin bir işlə məşğul olursan, saatlarla məşğul olursan, yorulmursan, sevmədiyin bir işlə 10 dəqiqə məşğul olursan, elə bir vaqon daş boşaltmışsan. Hətta onun düşüncəsi gələndə yorğunluq gəlir. Yəni, insanlar idmana niyə getmirlər? İdmanı düşünəndə, zalı düşünəndə yorğunluq gəlir. Və yaxud da ki, nə isə öyrənməyin dalınca niyə düşə bilmirlər, özlərini təkmirlər. Bunları ağır proseslər olaraq şərtləndirirlər. Və bu zeyinin məhsulları.
barədə. Zehinlərində onu sadələşdirməyimiz lazım gəlir. Baxın, ustalar bir şeyləri rahat edirlər. Çünki ustadılar. Ustalığın xüsusiyyətlərindən biri odur ki, prosesi zehinlərində sadələşdirirlər. Bir adam deyəndə sən bunu nətər edirsən, deyir, bunu nə var ki eləməyə? Bunu nə var ki eləməyə deyirsə, bunun altında daxili təmsil var, sadəcə söz deyil. Şuuraltı kodlama var və o adam üçün bu çox asandır. Yolun bilirsənsə çox asandır. Yəni, çox görmüşük belə. Ay, ben bunu eləyə bilir. Kimdir durub işə gedən insanları? Qaçaraq getdiyin çox görmüşük. Çünki zehni dəyişdikdən sonra hər şey asandır. Dil öyrənmə asanlaşır, idman asanlaşır, iş asanlaşır, irəlləmə asanlaşır, yaradıcılıq asanlaşır. Gərək yolun biləsən. Demək ki, hər şey sevgidən və istəkdən gəlir. Məsələn, Mirvüqar, siz şeir yazanda yorularaq yazırsınız, yoxsa sevərək yazırsınız, yoxsa gəldi yazırsınız? Yox, bizdən mən özümdən danışıram. Şəxsən məndə şeir hər dəfə gəlmir. O, gecə saat 3-də də görürsən gəlir, 4-də də gəlir. O, hacan mənə gəldi o momenti qəlimə. Və bir də məsələn, sizdən deyəndə ki, bir şeirdir, şair. Deyəndə bu sözü sizə, o zaman nə hiss keçirdirsiniz? İlk ağlınıza gələn və yaxud da çox sevdiyiniz, yoxsa məclisə uyğun? Var ki, məclisə uyğun. Var ki, içimdən gələn istəyirəm bunu deyim. Əgər o təzə şeirdirsə. Onun içindən gələn bir şeiri deyə bilərsin mi? Mən bir dəqiqəli vaxtımızı alacağım. Sonra deməsəm, baxar mənim həmkarlarım, meyxancılar, deyər ki, Seyid oturub orada lal, sustu, danışmadı. Mən Nazım qardaşı bir yağda dedim, böyür, ümumiyyətimiz var, gözəl müğənnimizdir, xətirini də çox istəyirəm. Çox istəyirəm, da müğənnidir. Onun fikirləri ilə işim yoxdur, o şəxs öz fikrini söylədi. Şair ilə meyxanaçının arasında bəli, böyük fərq var. Şair var ki, meyxanaçının yazdığı şeir yaza bilməz. İstəsə də o qələmi, neynəsə də onu alındıra bilməz. Meyxanaçı da o şairin fikrini tuta bilməz. Doğru. Bizdə Mehman Əhmədli, Oqtay Kamilimiz var, bizim Əbdülov Vüqarımız var ki, onların bugünkü gündə müğənnilərimiz mahnılarını oxuyur və çox güclü qələmləri də var. Mehman Əhmədlinin yazdığı şeirə hamda bir şair qalib gələ bilsə, mən Mirvüqar meyxanaya tövbə eləyərəm. Çəkilərəm qırağa. O şeiri demişəm, dəfələrlə mənə zəhk gəlib ki, imin o şeiri bir də istəyirlər məndən. Çünki təzə ildəyik və o yolka ağaclarını kəsənlərin çoxsunu çatdırmaq istəyirəm ki, bəli, bizə də yazıblar o haqda. Ağaca ziyan vurma. Mən də bir ağacam. Mən də bir ağacam, kədərli ağac. Vaxt olub mənim də bağbanım olub. Görənlər deyərdi bəhərli ağac, meyvəmi yiyənlər düşmanım olub. Meyvəmi yiyənlər kəsti budağımı, atdılar ocağa yanım, alışım, yaradan vermədi dilimi, dodağımı. Bilmirəm dərdimi necə danışım. Məni də yaradan canlı yaradım. Sadəcə nə gözüm, nə qulağım var. Gör məni canlılar nə günə qoyub, üstümdə yaralı bir budağım var. Ey insan, ey insan, sənin də balan var, balan. Qolları kəsilsə qan ağlayarsan. Mənim tək sənin də qolun olmasa, sən çətin balanı qucaqlayarsan. Allahım, görəsən günahım nədir? Doğrayıb ocağa atırlar məni. İnsanlar ağacdan əşya düzəldib, dəyərsiz qiymətə satırlar məni. Mən günəş çıxanda kölgə salıram. Kölgəmə gələnlər qonaqlarımdır. Oturub dincələn kaş ki biləydi, bağdakı oturacaq budaqlarımdır. Mən özgə birində günah görmürəm. Öz sapım özümü doğrayır məni. Canlıyam, canlılar hiss eləmirlər, canlıyam, ürəyim ağrıyır məni. Mirvüqar, çox sağ ol, yad etdin məni. Mən artıq kimsəsiz qoca ağacam. Bizləri yaradan qorusun səni. Hələ də gözündə uca ağacam. Hələ də gözündə uca ağacam. Sağ ol. Əla. Babək məllim, siz dəyişim üçün
hansı metodlardan istifadə edirsiniz? Onu bizə açıqlayın ki, tamaşaçılarımız bəlkə elə həmin metodlardan istifadə eləmək istəyəcək. Əslində, burada diqqət olunacaq məqam odur ki, dəyişim üçün iki şeyi insan bilməlidir. O cümlədən də mən burada əməl edirəm. Birinci, nələri dəyişdirəcəyimi bilməliyəm, dəqiq müəyyənləşdirməliyəm. İkincisi, o dəyişdirəcəm şeyləri necə dəyişdirəcəyimi bilməliyəm. Yəni, biri teoridir, o biri praktikadır. Belə izah eləyək. Yəni, xəritəm gözümün qabağında olmadan sağa-sola atəş açmaqla olmaz. Düzdür. Əgər hədəfini bilirsənsə, atəş açmasan da olmaz. İkisini bir arada tutmağı bacarmalısan. Dünyadakı, baxın, rahat insanı, rahat eləyən şey, uğurlu insanı, uğurlu eləyən şey dünyaya verdiyi mənalardır. Fürsət və təhlükələri qavrama bacarıqlarıdır. Bir insan necə olur ki, şirkətin böyüdə bilir? Həyatdakı fürsətləri görə bilir. Və yaxud da ki, bir insan necə olur ki, daha yaxşı uğurlu nəticələr əldə eləyə bilir? Fürsətləri görə bilir. İnsan necə olur panikaya düşür desək, həyatdakı təhlükələri görə bilir. Yəni, eyni şeyə baxıb, fürsəti və yaxud da ki, təhlükəni görmək mümkündür. Birinci, burada gəldiyimiz vıvıd. Yəni, nəticə budur, bundan ibarətdir ki, ilk növbədə dünyanı mənalandırmağımızı dəyişməliyik. Dünyanı fərqli şəkillərdə mənalandırır. Dünyanın bir dənə mənası yoxdur. Haradan baxırsan, nə cür görsənir? Baxın, bir əşya bu kölgədə bir cür görsənir, günəş şüası altında başqa cür görsənir, başqa bir şüa altında başqa cür görsənir. Elə deyilmi? Məsələ burasındadır ki, sən dünyaya hansı rakursdan baxırsan, bu hər şeyi müəyyənləşdirir. İkinci növbədə davranış qəliblərdir. İnsanlar niyə görə dəyişməkdə çətinlik çəkirlər? Çünki vərdiş elədikləri bir həyat var. Yəni, görüşdükləri insanlar var, getdikləri yerlər var. Konkret, eyni şeyləri eləyirlər, eyni düşüncələr içərisində olurlar. Çox nadir dəyişim olur. Və bugün düşündüklərimi dünən düşündüyümə görə, bugün aldığım nəticələr də dünən aldığım nəticələrin eynisi olur. Ya bəzən bunu dəyişdirmək istəyirik, çətinlik çəkirik. Niyə? Çünki köhnə sistem bizi geri çəkir. Yəni, köhnədən, baxın, bir fərqli bir şeylər eləmək istəyəndə biri oradan qayıdacaq, gözündən Amerika çıxartma. Təzə bazara, köhnə bazara təzə nırx qoyma. Bunlar dəyişimi əngəlləyən şeylərdir. Düzdür mü? Çünki insan məsələni yəni, nizamda saxlamaq istəyir. Bilinməyəndən qorxma var. Dəyişim bir sürü bilinməyənləri gətirir. Bugünkü həyatda bir nizam var. Bilirsən, səbəb-nəticə əlaqələrin görsə. Əgər dəyişim yaşamaq istəyirsənsə, xaosa girəcəksən. İnsanlar bilinməyən yerlərə girməkdən qorxarlar. Orada sənin nələrin gözlədiyin bilmirsən. Amma dəhşətdə heç bir şey yoxdur burada. Yəni, risk. Sadəcə, ən böyük risk elə riskə girməməkdir bugünkü dövrdə. Yəni, baxın, indi maraqlı. Belə vaxtıqda, bugün universitetlərdə birinci kursda bir tələbiyə öyrədilən texnologiyalar o dördüncü kursa çatanda oca köhnəlir. Çünki texnologiyalar çox sürətlə inkişaf eləyir. Dünya mobilləşir, elektronlaşır, bir fərqli-fərqli applicationlar çıxmaqdadır. Bu günləri artıq biz kağız bilet görmürük. Yəni elektronla WhatsApp atırlar. Yəni sən oturursan orada airport service hamısı transferring, hamısı orada təşkil olunub. Hamısı da elektron vəziyyətdə. Və bu dünya artıq dünən yaşadığın qaydalarla yaşamayacağını söyləyir. Və iki cür insan var. Bir böyüyənlər var, bir çürüyənlər var. Orta yol yoxdur. Deyəndə ki, mən yerimdə sayılan buralarda ol. Ya, ağac böyüməyi dayandırdığı andan çürüməyə başlayır. Ya irəli gedəcəksən, ya geri gedəcəksən. Dünya ilə ayaqlaşmaq istəyirsənsə, buna qərarlar verməlisən. Yəni, mən dəyişimi arzuluyuram demək başqa şeydir. Qərar verdim demək başqa şeydir. Çünki qərarlar bədənlə təsdəklənir, hərəkətlərlə dəstəklənir. Yəni, bir şəkildə qərar vermək o deməkdir ki, mənim seçimim budur. Başqa seçimləri yox eləməkdə əslində. Yəni, qərar arzulamaqsa, tamam fərqli bir şeydir. Ola da bilər, olsa yaxşı olardı bir yana. O xəyal çox zəif bir duadır.
Yəni, çox zəif bir duadır. Qərar tamam fərqli bir şeydir. Yaxın, bir insanı, həyatını formalaşdıran insanın verdiyi qərarlardır. Bizi bu yerlərə gətirən verdiyimiz qərarların nəticəsidir. Çünki qərarlar əməllərlə dəstəklənir. Burada böyük bir fərq var. Bir əzən seçim eləməklə bunu qarşılaşdırırlar. Bəzən deyirlər ki, qərar verməyə çətinlik çəkirəm. Baxın, dəyişimlə işlədiyim insanların içərisində, müxtəlif təbəqələrdə, İnsanların içərisində əsasən qərarların və inancıların gücünə, sonra davranış qəliblərinə baxarıq. Davranış qəliblər, vərdiş elədikləri davranışları dəyişdirməkdə çətinlik çəkərlər. Çünki emosiyalarla dəstəklənir. İnsan üçün ən yaxşı yol budur. İnsan birinə bir şey deyir, anlamır, ikinci dəfə həmin şeyi qışqıra-qışqıra deyir. Gördü, streslə dəstəkləndi. Niyə? Çünki bu strategiyanın, baxın, sözləri dəyişdirə bilmir, yanaşma tərzini dəyişdirə bilmir, effektiv bir siyasi... Səs demirini dəyişdirir. Dünyada miqren xəstəliyini müalicə edən yeganə həkim, zob xəstəliyini qulbağı ilə, revmatizm, allergiya, babasil, cinsi zəiflik, astıxandroz, ürək, damar və digər xəstəlikləri təbii üsulla müalicə edən doktor Seyfəddin Əsəd Premium Klinikasının təbii üsulla müalicə mərkəzində xidmətinizdədir. Miqrendən və revmatizmdən əziyyət çəkənlər Seyfəddin Əsədə müraciət etsəniz, tam müalicə olunarsınız. Qeyd edək ki, doktor Seyfəddin Əsəd UNESCO təşkilatının üzvü, Dünya Çin təbabətinin üzvü və Yaponiya Beynəlxalq OISKA təşkilatının üzvüdür. Allahın verdiyi ömür sağlam və mənalı yaşayın. Forum İstanbul, zövqlü və cazibədar görünmək istəyənlər üçün tək ünvan. Yaşından asılı olmayaraq kişi, qadın, uşaqlar üçün Türkiyədən gətirilmiş keyfiyyətli və sərfəli qiymətə olan geyimlər məhz Forum İstanbulda əldə etmək mümkündür. Hər yaşa uyğun dəbdəbəli geyimlər Forum İstanbulda. Belə ki, qadın və uşaq kurtkaları alarsınızsa 20% endirim olunacaq. Mağazanın Gold kartı ilə alış-veriş edənlərə isə 10% endirim olacaq. Xaricdə təhsil almış Ukrayna və Avropa Ginekologlar Assosiasiyasının üzvü İstanbul Klinikasında fəaliyyət göstərən doktor Şəhla Kəmalovaya ginekoloji problemlərinizin həllində güvənə bilərsiniz. Estetik ginekologiya, uşaqlığın sallanması, uşaqlıq mioması, yumurtalığın kisti və endometrial polip kimi əməliyyatlar cərrah ginekolog Şəhla Kəmalovaya etibar etmək olar. Və əlaqə nömrəsini sizə çatdırmaq istəyirəm 050-996-1882. Aha. O qulağı yaxşı eşitməyən insanlar başqa, o heç, onlar anlaşılandır. Amma qulağı yaxşı eşidib, eşidən həqiqətdə eşitməyən insanlar da var. Və bunlardan bəhs eləyirəm. Bir də eşitmək istəməyən insanlar var. Tamamilə. Bunlar da var. Baxın, insan, bir qavramada körlük var. Aha. İnsan, baxın, nəyi anlayır? Gördüyüm mü anlayır? Bəli. Eşitdiyim mü anlayır? Yoxsa anlamaq istədiyim mü anlayır? İnsan anlamaq istədiyini anlayır. İnsan hər zaman anlamaq istədiyini yəni, anlayır. Yəni, zaten biz istəsək də, istəməsək də, yenə gəlib bu nöqtədə dayanacaq. Biz nə deyiriksə deyək, qarşımızdakı insan necə qəbul eləyəcəksə, danışığımızı o cür qəbul edəcək. Sayın xanım, çox qısa bir itok yekunlaşdırım. Və dəyişimi başladan şey maraqlanmadır. İnsan maraqlanarsa dünyanı dəyişdir. Çünki hər şey seçimlərdir. Yəni ki, nə qədər çox seçimimiz olarsa, bir o qədər azadlığımız var deməkdir. Seçimləri görməyin yolu, yəni fərqindəliyin yolu maraqlanmadan keçir. Anlamadığın bir şey, çətin gələn bir şey əslində anlamırsan deyə çətin gəlir. Ancaq onu anlamağın yolu gərək maraqlanasan. Canın sıxıla-sıxıla baxsa, sən ondan heç nə öyrənə bilmərsən. İçində bir marağa çevirə bilsən, öyrənə bilərsən. Strukturu bildin, dəyişimi başlatdığın nöqtəyə gəldin deməkdir. Çünki strukturu anlamaq əslində dəyişimi başlamaq deməkdir. Təşəkkür edirəm. Biz sizə təşəkkür edirik və qeyd eləmək istəyirəm ki, artıq demək olar ki, bizə müraciət eləmirlər ki, sahil metrosunun yanından gedibdir Babək müəllim. Çünki artıq hər kəs bilir ki, yeni ünvanınızı bilir. Bu da Böyük Qala 22-dir və mən bir daha bilməyənlər, amma bu haqda
Məlumat almaq istəyənlər və Babək müəllimə müraciət eləmək istəyənlər üçün deyirəm ki, Böyük Qala 22 və əlaqə nömrəsi 012-409-2582 və 055-342-3043. Və Babək müəllim haqqında biz yetərincə hər dəfə məlumat veririk və mən qısa olaraq yalnız bunu demək istəyirəm ki, Babək müəllimin seansları həqiqətən də çox fərqlidir və nəticələri də çox tez əldə eləmək olur. Məsələn, bir fobiyanın aradan qaldırılması 15 dəqiqə, negativ bir xatirəni beyindən silinməsi 5 dəqiqə, imtihan ərəfəsindədir bu dəqiqə hər kəs tələbələrin çoxu, imtihan həyəcanının aradan qaldırılması isə 20 dəqiqə kimi kiçik bir zaman ala bilir. Və bütün bunlar və digər suallarınızı da qeyd elədiyim kimi Babək müəllimə əlaqə saxlayıb soruşa bilərsiniz və Babək müəllim sizi sevə-sevə dinləyəcək sonuna qədər və ondan sonra da sizə lazım olan, yəni nə kimi yardım lazımdır, o yardımları sizə edəcək. Təşəkkür edirəm, minnətdaram mən sizin hər birinizə. Mənim bir təşəkkürüm də var, bu Forum İstanbul'dur. Forum İstanbul'da, Azərbaycanda demək olar ki, yeganə tək mağazalardan, ticarət mərkəzlərindən biridir ki, orada Türkiyədən birbaşa oranın qiymətində olan geyimlər gətirilir. Bu da kişi, qadın, uşaqlar üçün hələ yanvarın sonuna qədər böyük endirimləri olacaq. Proqramımızın tam sonuna gəldi. Bizim hər birimiz birləşəndə İnşallah. Tam oluruq. Belə bu tam olmağımız şərəfilə də çox xahiş edirəm. Proqramımız sonunda sizdən gözəl bir ifa olar mı? Müəllifi Namiq Qaraçorludur. Aynə gözəl. Bu mahnını mənə Namiq hədiyə eləyib. Ona görə də elə bu mahnı ilə istəyirəm verilişimizi bağlayıb. İnşallah Namiq də bir qonağımız olar. Bu da meyxanadiyan şey. Və özü ifa edər. Buyurun. Dünyada miqren xəstəliyini müalicə edən yeganə həkim, zob xəstəliyini qulbağı ilə, revmatizm, allergiya, babasil, cinsi zəiflik, astıxandroz, ürək, damar və digər xəstəlikləri təbii üsulla müalicə edən doktor Seyfəddin Əsəd Premium Klinikasının təbii üsulla müalicə mərkəzində xidmətinizdədir. Miqrendən və revmatizmdən əziyyət çəkənlər Seyfəddin Əsədə müraciət etsəniz, tam müalicə olunarsınız. Qeyd edək ki, doktor Seyfəddin Əsəd UNESCO təşkilatının üzvü, dünya Çin təbabətinin üzvü və Yapon Dünyanın Beynəlxalq OİSKA təşkilatının üzvüdür. Allahın verdiyi ömür sağlam və mənalı yaşayın. Artex-in növbəti məhsulu Artex kapsul. Özümüzə və əzizlərimizə can sağlığını yalnız arzu edə bilərdik. İndi isə nə gözəl ki, Artex kapsulun vasitəsilə bunu əldə edə bilirik. Əsrlərlə insanlar qarazirə, kurkumin, udhindidən istifadə edərək ən ağır xəstəliklərdə belə şəfa tapa bilirdilər. Məsələn, qara zirə, mədə bağırsaq və ürək damar xəstəliklərində, udhindi, qadın və kişi xəstəlikləri, qurt və qurt yumurtaları məhv edilməsi, kurkumin isə iltihab və oynaq problemlərində və s. Lakin insanlar kəskin iyi, qoxu tamına görə hər dəfə bundan qəbul edə bilmirdilər. Yalnız Artex kapsulda bu möhtəşəm üçlük birləşərək təsiri gücləndirildi. Qoxusuz, tamsız olması isə istifadəni rahat etdi. Xərçəng riskini azaltmaqla yanaşı, sağlamlıqla bağlı əksər problemlərdə unikal yardımcı vasitəyə çevrildi. Çox gözəl demişlər, Artex kapsul təbii çarə. Əlbəttə ki, aptəklərdən soruşun. Gözlərinizin sağlamlığını və estetik gözəlliyini xaricdə təhsil almış, İstanbul klinikasında fəaliyyət göstərən cərrah-oftalmoloq Zeynəb Cəlilovaya tam əminliklə etibar edə bilərsiniz. Üst və alt blefaroplastika əməliyyatlarının qüsursuz ünvanı oftalmoloq Zeynəb Cəlilovadır. Doktor Zeynəb Cəlilova ilə gözəl görün və gözəl gör. Əlaqə nömrəsi 050-985-65-67. Forum İstanbul, zövqlü və cazibədar görünmək istəyənlər üçün tək ünvan. Yaşından asılı olmayaraq kişi, qadın, uşaqlar üçün Türkiyədən gətirilmiş keyfiyyətli və sərfəli qiymətə olan geyimlər məhz Forum İstanbul'da əldə etmək mümkündür. Hər yaşa uyğun dəbdəbəli geyimlər Forum İstanbul'da. Belə ki, qadın və uşaq kurtkaları alarsınızsa 20% endirim olunacaq. Mağazanın gold kartı ilə alış-veriş edənlərə isə 10% endirim olacaq.
Xaricdə təhsil almış, Ukrayna və Avropa Ginekologlar Assosiasiyasının üzvü, İstanbul Klinikasında fəaliyyət göstərən Şəhla Kəmalovaya ginekoloji problemlərinizin həllində güvənə bilərsiniz. Estetik ginekologiya, uşaqlığın sallanması, uşaqlıq miyoması, yumurtalıq kisti və endometrial polip kimi əməliyyatlar cərrah ginekolog Şəhla Kəmalovaya etibar edə bilərsiniz. Əlaqə nömrəsi 050 996 1882. Sayğı ilə verilişini Artex-in, Forum İstanbul Butik-in, Cərrah Avtomoloq Zeynəb Cəfərovanın və Cərrah Ginekoloq Şəhla Kəmalovanın sponsorluğu ilə izlədiniz.